Həyatda hər kəsin fərqli məsuliyyətləri var. Hər kəsin fərqli çətinlikləri və müxtəlif imkanları vardır. Sual yarana bilər ki, niyə bizim hamımızın vəziyyəti eyni deyil? Niyə hamımızın eyni problemləri yoxdur? Belə olan halda daha davamlı olardıq. Qul kullu ya'malu ala shakilatihi. De, hər öz qabiliyyətinə, xislətinə görə iş görər. Yəni onlara de ki, hamı çalışmalıdır. Kullun ya'malu. Hər kəs çalışmağa cəhd göstərməlidir. Hamı öz şəkiləhini gücləndirməyə çalışmalıdır. Bəs şəkiləh nədir? Şəkil ərəbcədə forma, bir şeyin görünüşü, şəkli və ya qəlbi deməkdir. Nəyinsə formasına da şəkil demək olar. Termin kimi izah etməyə gələndə, meyillilik və uyğunluq sözləri şəkil sözünün qarşılığı ola bilər. Yəni, insanın əvvəlcədən müəyyən edilmiş bir proqramı. Bəzi insanların yumoru var, bəziləri sərtdir, bəziləri elmə meyillidir, bəziləri ədəbiyyata və rəssamlığa. Bəziləri ümumiyyətlə bütün bu meyillərin nə olduğunu anlaya bilmir. Yəni, insanlar müxtəlif şəxsi keyfiyyətlərdə olurlar. Digər sözlə, müxtəlif şəkilatda olurlar. Allah bu ayədə deyir ki, ilk öncə hər kəs Allahın onlara nə verdiyini anlamalıdır. Necə tip insan olduğunu aydınlaşdırmalıdır. Və sonra buna uyğun çalışmalıdır. Başqa sözlə desək, şəkilat sözünün sonundakı tə hərfi sözün fərdə aid olduğunu və individual, yəni fərdi xüsusiyyət olduğunu göstərir. Yəni, iki ayrı insanın eyni şəkiləsi ola bilməz. Allah şəxsi keyfiyyətləri çox müxtəlif yaratmışdır və hamı bacardığı qədər öz şəxsi keyfiyyətlərini bilməyə çalışmalıdır. Bununla belə onlar nələrin özləri üçün əlverişli vəziyyət olduğunu aydınlaşdırmalıdırlar. Hansı xüsusiyyətlərə, hansı keyfiyyətlərə malik olduqlarını, hansı çətinlikləri olduğunu və bunlara necə qalib gəlməyin yollarını tapmalıdırlar. Şəxsi konseptdən baxarkən bunun çox vacib olduğunu görürük. Həmçinin Allah Quranda bunun daha gözəl izahını toplumlar, xalqlar haqqında izah edərək söyləyir. Quranda topluluqların, xalqların ifadə edildiyi sözlərdən biri, sonra bir-birinizi tanıyasız deyə sizi xalqlara və qəbilələrə ayırdıq ayəsində şuubən olaraq keçir. Şuubən sözü şəab və ya şuubə sözündən gəlir ki, bu da qədim ərəbcədə divarda olan çatlaq, uyğunsuzluq, çatışmazlıq, natamamlıq anlamına gəlir. Sanki Allah bizi hər bir toplumun, hər bir xalqın yaxşı tərəfləri ilə birlikdə çatışmazlıqları da olduğunu deyir. Buna görə də millətlər bir-birini tanımalı və qarşılıqlı olaraq bir-birlərinin güclü xüsusiyyətlərindən öyrənməlidirlər. Çünki bir toplumda zəif olan cəhət digərində güclüdür və birində güclü olan xüsusiyyətlər başqasında zəifdir. Mənim mədəniyyətimdə hər hansı zəif tərəf varsa, onu digər toplumdan öyrənərək düzəltməyim lazımdır. Məsələn, bəzi millətlərin qidalanma vərdişləri çox da inkişaf etməyib. Buna görə də həmin toplumun üzvləri sağlam yemək qaydaları olan başqa xalqların qidalanma xüsusiyyətlərini öyrənməlidirlər. Diqqətlə müşahidə edilən zaman 70 yaşlı birinin ayaqla gəzintiyə getdiyi halda digər toplumlarda 40 yaşında insanlar həyatlarını oturaraq keçirirlər. Bəlkə də bizim də davranışımızda olan çatışmazlıqlar vardır ki, onu digər xalqlardan öyrənməyimiz lazımdır. Bu qayda xalqlar toplumlar arasında olduğu kimi fərdlər arasında da eynidir. Əgər biri öz zəif tərəflərini aşkarlaya bilirsə, bu zaman o yeni dostluqlar qurmağa, yeni əlaqələr qurmağa, insanlarla birlikdə olub onların zəifliklərini tamamlamağa qadirdir və bunu etməlidir. Həmin insanlar digərlərinin zəifliklərini də görə bilər və bunları düzəldə bilərlər. Fərz edək ki, biz özümüzü bizimlə eyni zəiflikləri, problemləri olan insanlarla əhatələyirik. Məsələn, əgər birinin aşırı yumor hissiyatı varsa və gülərkən çətinliklə özünü ələ alırsa, və eyni xüsusiyyətli başqa bir insanla dostluq edirsə, bu birlikdəlikdən çox da uğurlu nəticələr gözlənilməməlidir. Bu kimi dostluqlarda, yaxşı dostlar, daha bəsdir, son qoyaq buna deyə biləcək birinin olması vacibdir. Yeri gəlmişkən, hər kəs ciddi olduğu təqdirdə də çox depressiv bir həyat yaşamış olarıq. Bəzən işləri asanlaşdıran, əlaqələri gücləndirən birinə ehtiyac olur. Qul kullu ya'malu ala shakilatihi. Dini baxımdan, yəni Allahın səni necə yaşamağını istəməsi baxımından isə, sən ancaq yaxşı hadisələr baş verəndə sevinməli və pis hadisələrdə depressiyaya düşməli, kədərlənməli deyilsən. Reallıq budur ki, hər birimizin bu dünyada yaxşı və pis tərəfləri, zəiflikləri və güclü olduğumuz nöqtələr vardır. Çalışmaq, şəkiləhimizə, şəxsi keyfiyyətlərimizə uyğun çalışmaq lazımdır. Ayənin davamında Allah deyir, Rəbbiniz isə kimin doğru yolda olduğunu daha yaxşı bilir. Burada Allah Teala əssəb ilə demədi, səb ilə dedi ki, burada da bir yoldan söhbət gedir. Yəni bildirilir ki, bizim hər birimizin izlədiyi bir yol vardır ki, bu da bizim şəkiləhimizdən asılıdır.